Realdasız. Təxminən bir neçə dəqiqədən sonra futbol üzrə Azərbaycan Premier Liqasında 15-ci turunun mərkəz oyunu başlayacaq. Bu tək 15-ci turun yox, həm də deyərdik ki, çempionatın mərkəz oyunudur. Söhbət təbii ki, Qarabağla Neftçi komandalarından gedir. Əzəli rəqiblər. Bu əzəli rəqiblərin bu ümumilikdə 82-ci, ölkə çempionatında 82-ci dueli olacaq. Bu oyunlarda Qarabağın üstünlüyü var. Belə ki, 30 oyunda köhlən atlar, 21 görüşdə isə Neftçi qələbə qazanıb. Yerdə qalan digər 30 oyunda qalib müəyyənləşməyib, heç-heçə qeydə alınıb. Topların fərqində də Qarabağ öndədir. 91-73. Bu komandaların Azərbaycan derbisi adlandırımında da əsas belə deyək də, amil ondan ibarət ki, hər iki komanda 8 dəfə ölkə çempionu adını qazanıblar. Qarabağ bu 8 çempionluğun son 7-sini elə axırıncı bu 7 mövsümdə qazanıb. Yəni ki, son 7 mövsümdə Qarabağ çempionluğu heç kimə verməyib. Qarabağdan əvvəl isə Neftçi ardıcıl 3 il baş mükafatı özündə saxlamışdı. Bu isə o deməkdir ki, bu mövsüm çempion olan tərəf ölkə çempionatları tarixində mütləq rekordçu olacaq. Yeri gəlmişkən, turnir cədvəlində də komandalar birinci və ikinci yerləri bölüşürlər. 14 turdan sonra Qarabağ birinci pillədə qərarlaşıb. Köhnən atlardan 2 xal az toplayan Neftçi ikinci pillədədir. Yəni, bugün əgər Neftçi qalib gələrsə, o zaman çempionu zirvədən salacaq. Xatırlatmaq istəyirəm ki, bu mövsüm komandalar 2 görüşdə üzrə gəliblər. Birinci dövrədə Neftçinin meydan, daha doğrusu Qarabağın meydanında keçirilən oyunda Neftçi 2-1 hesabı ilə qalib gəlmişdi. Neftçinin meydanında isə əksinə Qarabağ 6-0 hesabı ilə rəqibini darmadağın etmişdi. Ümid edirik ki, nəticədən asılı olmayaraq bugünkü oyunda azarkeşlər yeri gəlmişkən, təbii ki, azarkeşlər pandemiya səbəbindən oyunu tribunalardan deyil, evlərində televiziya qarşısında izləyəcəklər və televiziya önündə oyunu izləyəcək azarkeşlər darıxmağa macal tapmayacaqlar. Realda qalın, real izləməkdə davam edin.